Qazi Məmməd İran Azərbaycanı ilə qarşılıqlı yardım və dostluq müahidənaməsini bağladıqdan sonra öz vətənində demokratik dəyişikliklər etmək üçün Gürcüstana qayıtdı. Qazi Məmmədin adı Kürd xalqı üçün azadlıq və milli istiqlaliyyət mübarizəsinin rəmzidir. Bu şəxs Gürcüstanda hamının sevdiyi və möhtərəm saydığı bir simadır. Böyük, qüdrətli xalq nümayişinə çevrildi.